İkinci Qarabağ müharibəsi başlayan gündən xalq birlik olub orduya yardımlar göndərdi. Ən kasıb oğullar da könüllü döyüşə yollandı. Amma müharibə başlayandan bitənə qədər Müdafiə Naziri Zakir Həsənov və Nəcməddin Sadıqov məmur övladları kimi ortalıqda görünmədi. Nəcməddin Sadıqov haqda müəyyən məlumatlar yayıldı. Amma Zakir Həsənovun bu 44 günlük müharibədə harda olduğuna, müharibədən sonra prezidentin onu nə münasibətlə mükafatlandırdığına heç kim aydınlıq gətirmədi. Xalqın əskərin corabından batinqasına qədər alıb tırla göndərdiyi bu müharibə dövründə saytlarda, rayonlardakı mağazalarda əskər payı satılması mövzusu gündəmə gəldi. Bu hal ilk deyil, lakin ən dəhşətlisi xalqın ən kasıb təbəqəsinin belə boğazından kəsib əskərlərə sovqat göndərdiyi bir vaxtda Zakir Həsənovun harınlanmış koçularının əskərə vətəndaşın göndərdiyi siqareti belə pulla satması idi. Bax, burada ancaq siqaret satırlar. Gör, müharibə qutarıb deyən siqaret gətirib, bax, bu qaydada satırlar. Cəmaat gör, siqaret üstündə nə var? Müxtəlif qurumların, şirkətlərin, sadə vətəndaşların orduya yardım fonduna milyardlarla vəsait köçürməsinə baxmayaraq, Zakir Həsənov və rəhbərlik etdiyi Müdafiə Nazirliyi öz şərəfsizliyini bir daha biruzə verdi. Müharibənin bitməsindən çox keçmədi ki, işğal olunmuş ərazilərdə keşik çəkən əskərlərin aclıqdan, Müdafiə Nazirliyinin verdiyi küləyə, yağışa davamsız köhnə çadırlardan şikayətlərə sosial şəbəkələrdə yayıldı. Müasir dövrdə ən uzaq məsafəni belə yaxın edən nəqliyyat vasitəsinə olmasına baxmayaraq, Müdafiə Nazirliyi buna səbəb kimi əskərlərin Qarabağın ucqar hissələrində olduğu üçün qida çatışmazlığı olduğunu göstərdi. Hamının vətənpərvərlik abu-havasına büründüyü vaxtda vətən xayını çıxmaqdan qorxan oğul valideynləri, şəhid valideynləri olduqdan sonra səslərini çıxardılar. Neçə, bəlkə bir 50 dəfə burada hərbi hissə var, ora getmişəm, oranı komandirlərində hamısı mənə yalan danışıb. Hələ birində də çıxıb bir polkonu var, şəhid ailələrinin üstə çıxırıb ki, bura nəyə gəlirsiniz? Məlum oldu ki, varlıqlardan pul alıb, əvəzində nə qədər müharibəyə yararsız olan şəxsi kasıb, arxasız olduğu üçün ön cəbhəyə yola salıblar. Şübhəsiz, bu iş Həsənovdan gizli edilməyib, onun da payı göndərilib. Vankomat mənə dedi ki, Xəyyan Babayev, sən dedi, uşağına iş düşür, çünki sənin uşağın dedi, hökuməti aldadıb, şəkər ola-ola hərbiyə gedib. Mənim uşağım əgər vətən qeyrəti çəkibsə, onu doğrudan iş mi düşür? Xahiş edirəm, mənə cavab verin. İcra başçıları isə öz növbələrində bu kasıb balaları ön cəbhəyə göndərməklə qalmayıb. Şəhid olanların qan pulunu da mənimsəyiblər, ya da mənimsəməyə çalışıblar. Sosial şəbəkələrdə yayıldıqdan sonra fikirlərdən daşınıblar. 500 manat çıxartdı, mənə pul verdi mənim ağzımı yummaq üçün. Mənə qayıtdı, dedi ki, 14 min bir yaxın adam mənə pul verib, hesablamışam, hər dənə əskərə 500 manat pul düşür. Müharibədən sonra isə xalqı soyub talayaraq, sözdə büdcə kəsirlərini bağlamaq, əslində isə ölkədəki qurumlar və məmurlar müharibə zamanı onlardan alınan pulları geri qaytarmaq üçün qərarlar qəbul etdilər. Bu zaman isə Zakir Həsənov müstəsna yaltaqlıq nümayiş etdirdi və hərbiçilərin maaşlarının azaldılması mövzusu gündəmə gəldi. Lakin böyük narazıçılıqlardan sonra bu məsələ 2022-ci ilə qədər təxirə salındı. 2021-ci il tarixdən Laçın şəhərində qulluq elədiyimiz halda bizim maaşımızı təşkilata salıblar. Həmişə sizin dediyiniz kimi Müzəffər ordunun buna layiq olmadığını hamı bilir. Beləcə, müharibə dövründə ələ keçirdiyi pullarla özünə villa tikdirən Zakir Həsənovun həmən villanın dekorasiya pulunu hərbiçilərin maaşı hesabına ödəmə planı boşa çıxdı. Gələcək Azərbaycan Partiyasının sədri Ağasif Şakiroğlu bildirir ki, həmən malikanlərini Bakının mərkəzində hərbi hissəni ləğv edərək həmin ərazidə tikib. Yəqin ki, müharibə dövründə hər fərasətində bəlli olduğumuz Zakir Həsənov dekorasiya pulu üçün də çarə tapacaq. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.